Yok Hücumi serialı. Reklamlardan sonra devam edir. Buyur bak. Buna doğru diye telefon verekle bak. Harada saçılıb bunlar. Ama ben haradan bilmiyorum ki daha. Meryem'den, Samet'ten sor. Kim saçıb bunları? Sizi tanıyan biri. Sana niye gönderin? Münasibetimizi bilir de, xahiş elədi ki adını çekmeyin. Dedi bir yolla, bir üsulla. Onları məlumatlandır, haberler olsun. Ben göndereceğim sana hamsını. Sağ ol Sərnaz xanım, hoş geldin. Sağ olun. Fəxri kardeşim seni dürüst sayı, ben getirmeliyim, eve qonaq gelir. Sərnaz xanım size de yaxşı yol, Fəxri dedi gelirsiniz. Sağ salamat, hələlik. Nə quruyub qalmışsa bunu? Yen nə dedi o əclof? Sən deyən ki, yen özün sulan quru çıxardın. O dediyi başına dəysin. Nə dedi ki, bu vəziyyətə düşmüsün? Nə bilim, o qədər danışdı, başım şişdi. Başım şişdi deyib, mənə yola vermə. De görüm ne danıştınız, ne dedi ki bu vəziyyətə düşmüşsün? Ne olub Emirə? Ay bala, görmürəm ki ağlın üstündə deyil. Ne dedi, ne danıştınız ki ayaq üstə quruyub qalmışsan, geyib qalmışsan? Hadi nəysə, çək edək. Nəysə deməklə deyil, yaxandan əl çəkəsi deyiləm. De görüm ne danıştınız, Fəxri? Gəl, gəl. Ne dedik sənə? Ne danıştınız? Vay Temur, geldi. Hoş geldin. Git el üzümü yu, gel otur. Konağımız var. Var. Cövdet'ten danıştım, yoldadılar, gelirler. Kimdi ki? Sinif yoldaş. Nece biz hiç yoktu? Yoksa yedim alım gelim. Yok, hiç olmayacak. Tanıdığımız uşaqdı. Sevil'le gelir. Temur. Akşam Cövdet'le söhbət elədik. Söz açıldı. Dedi ki, Sevil'den hoşu gelir. Cövdet'in canı üçün onun fikri deyil. Mən təklif elədim. Dedim, icazə ver, kızı evə qonaq çağırım. O da razılaşdı. Yox, Cövdet'in canı üçün heç nə demədi. Dedi ki, hələ onun münasibətindən kızın özünün xəbəri yoxdur. Bugün mən getdim klinikaya. Həkim də axı. Dəvət elədim, razılığını aldım. Sonra Cövdətə dedim ki, Sevil'lə danışmışam. Bugün işdən sonra onu öz evə gətirsin. Bax, xəbəri yoxdursa, nə fikirlə sənin dəvətin qəbul eləyib? Bilirsən, Temur. Yox da, bayram dör, ad gün dör. O qızın axşam-axşam bizim evimizdə nə işi var axı? Dedi, yazığın özü də dedi. Dedi, Frəngiz xala, səbəbsiz plansız məni niyə evinizə dəvət edirsən? Dedim, Temur, həminlə səni görmək istəyirik. Aydın oldu. Nə? Başına dönüm. Deməli, sən Ləmanın gedişini qeyd edirsən. Yox, Temur. Həm də oğlunla bir yerdə.
Ondan başka bütün dediklerinin hamısı cəfəngiyatdır. Bəsdir da Teymur. Bizi oğlumuz maraqlandırır. Oğlumuzun taleyi maraqlandırır bizi. Xahiş edirəm, bugündən sonra bu evdə onun adını çəkmə. Axı biz söz danışdıq, razılaşdıq. Dedik ki, bundan sonra uşağın şəxsi işinə qarışmayaq. Uşaq uşaq da deyirəm, maşallah, uşaq da öyle. Həyatın gedişini, gəlişini səndən, məndən yaxşı başa düşür. Birincisində ağzımız yandı da. Gəl bu dəfə mane olmayaq. Gözü bunu tutun. Bu adamla ona xoşdur. Niyə qarşısında çəpər olaq? Mən bir həqiqəti bilirəm ki, o da olmayan yerdən üstü çıxmır. Deməli, sənin o adını çəkmək istəmədiyin gəlinin boşu-boşuna şübhələnmirmiş. Teymur. Əzəl gündən dalağım sancmışdı. Sancmışdı ki, bizim uşağımız harasa dadanıb. Çox axtardım, amma tuta bilmədim. Teymur, sənə ant verirəm əzizlərinin canına. Uşağın işinə pəl vurma. Get, yuyun, gəl otur stolun başında. Yoldadılar, bax, indi qapı açılacaq, girəcəklər içəri. Üz gözünü turşudub qanqaraçılıq salma. Yaxşı. Yaxşı oldu. Sən deyən olsun. Oldu. Çatmır. Xahiş edin.
Alo. Salam Şərqiyə xanım, Fəxridir. Bildim Fəxri, adımı silməmişəm. Hə, Allah yaxşı, çox sağ olun. Şərqiyə xanım, sizdən bir şey xahiş eləmək istəyirəm. Zəng vururam, Səmədə zəng çatmır. Sizdə onun başqa nömrəsi yoxdur? Yox, məndə Səmədin ancaq bir nömrəsi var. Bilmirsiniz, indi işdədir ya yox? Bilmirəm, xəbərin var yoxsa yox. Axtardığım o Səməd məni işdən qovub. Nəcəb sənə deməyib? Qovub? Bəli, Səməd məni rəsmən işdən qovdu. Bilmirdin? Yox, belə detallı bilmirdim. İndi Bakıdayam. Gəncəyə gəlim, görüşüb danışarıq. Necə məsləhətdir? Oldu, çox sağ ol. Sağ ol. Qalqam. Deməli, sən həmişə ehtiyat eləmişsən ki, mən atamın fikrindən nə vaxtsa razılaşıb geri çəkilərəm. Sən nə danışırsan, Fəxri? Yaxşı, bir az da açıq deyirəm. Deməli, səndə həmişə qorxu olub ki, atamın sənin haqqında dediklərini bir gün qəbul eləyərəm. Bu nə əyri-üyrü cümlələrdir, Fəxri? Yoxsa zarafat eləyirsən? Nəyə yumuşaq şəkildə demək istəyirsən? Demə, ehtiyac yoxdur. Sərt şəkildədir. Amma açıq danış, çünki heç də başa düşmürəm. Dərd orasındadır ki, elə söhbətdir ki, açıq demək üzüm gəlmir. Başa düşə bilmirəm sən nədən danışırsan. Amma mən nə sənə... Nə də sənin valideynlərinə heç vaxt hörmətsizlik eləməmişəm axı. Mən nəyin ki sizə və yaxud da başqasına, mən heç özümü utandıracaq hərəkət eləməmişəm. Fikirləşirəm, amma başa düşə bilmirəm sən nədən danışırsan. Nəysə? Fəxri, nə baş verib?
üst örtülü, qarışıq danışırsan. Sənə konkret sual verirəm, sən nə isə deyib sualdan qaçırsan. Yuxu kimi serialı.